Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Efirdə Azərbaycan saatının bazar günü buraxılışı studiyada mən Seymur Həzi. Bu dəfəki proqramımızda biz Əli Kərimli ilə, AXCB sədri ilə söhbət edəcəyik və söhbətimizin mövzusu təbii ki, Azərbaycanda son dövrlər olan bahalaşma və Azərbaycanda kredit bazarının vəziyyəti ilə bağlı olacaq. Əli bəy, xoş gəldik. Xoş gördük. Kreditdən yazırız, Azərbaycanda kredit bazarının vəziyyətinin gərginliyindən və adamlar da xeyli dərəcədə müsbət reaksiya verdilər və orada çox gərgin polemikalar da oldu. Təbii ki, hökumətin mövqeyi müdafiə etməyə cəhd edənlər də oldu. Amma əsas məsələ budur ki, çox gərgin və qızğın bir mübahisə oldu və minlərlə adam burada bu prosesə qoşuldu. Niyə məhz bu məsələdən yazmağa, belə deyək də, qərar verdiniz? Seymur bəy, Azərbaycan əhalisinin böyük əksəriyyəti problem içindədir. Xüsusən haqqında bəhs elədiyimiz kreditlər demək olar ki, ölkədə əhalinin yarısını tamamilə məşğul edib. Bu insanlar heç düzəməlli yaşaya bilmirlər. Onlar demək olar ki, ancaq kredit bataqlığının içində sürünürlər. Bu krediti bağlamaq üçün o biri kreditə başlayırlar və həyat sanki onların yanından gəlib keçir. 1.355.000 nəfər. Demək olar ki, ailə hesabı ilə götürsək, ailələrin yarıdan çoxusu kredit ödəməklə məşğuldur. Özlüyündə kredit bəlkə də pis bir şey deyil. Bütün azad bazar olan ölkələrdə kredit var. Böyük alqı-satqı zamanı insanlar banklardan kredit götürürlər. Amma Azərbaycandakı kredit tamam fərqlidir. Azərbaycandakı faizlər dünyanın heç yerində olmayan faizlərdir. Baxın, mənim əsas ölkə vətəndaşına çatdırmaq istədiyim fikirlər bu idi ki, bu faizlər, bu soyğunçuluq tamamilə subyektiv səbəblərdəndir. Heç bir obyektiv səbəbi yoxdur. Bir var ki, ölkən kasıb ola, çarəsizlikdən bu vəziyyət yaranar. Bir də var ki, sənin ölkənin yalnız neft fondunun xarici banklarda 33 milyard dollar pulu saxlanılır. İllik 1-2 faizlə. Bütövlükdə neft fondunda gəlirlilik illik 0.7 faizdir. 1 faizin altındadır. Amma sən öz vətəndaşına banklarda krediti verirsən, rəsmən 22-30 faiz arası müxtəlif banklarda dəyişir. İstehlak kreditlərini verirsən 30-42 faiz arası illik. Amma təkcə bununla bitmir ki, banklarda alınan rüşvət, başqa ödəmələr nəticə etibarilə 30, 40, 50 faizə qədər illik ödəmək lazım gəlir. Və ona görə də insanlar təsəvvür edin ki, öz pulunu xaricdə qəpik quruşa qoyulmuş insanların buradakı yaşayışı belə deyək ki, cəhənnəmə çevrilir. Bu insanlar yalnız o krediti ödəmək haqqında düşünürlər. Mən onu araşdırdım və vətəndaşımıza çatdırmaq istədim ki, bir anlıq gəlin düşünəyin ki, bizim ölkəmizin, yəni bu vətəndaşların olan o 48 milyard ölkədən oğurlanmayıb. Elə bir hökumətə biz malikik ki, təsəvvür eləyək ki, o 48 milyard bizdən oğurlanmayıb. Biz bir anlığa təsəvvür eləyək ki, ölkədə monopoliyalar yoxdur. İndi o banklarda o faizi həm də niyə görə belə qaldırıblar? Axı banklar kimindir? Ya hakim ailənin, ya da oliqarxların. Monopoliyadır. Və monopoliya olmasa, xarici banklar bura gələr. Xarici banklar gələr, bura ucuz kredit verər. Məsələn, mən bildiyimə görə bir İngiltərə bankı belə ucuz kredit verdiyinə görə qovulub ölkədə. Bəli, bəli. Mən həmin bankı da balaca araşdırdım. HSBC bankı dünyanın nəhəng banklarından biridir. Onu burada işləyirdi. Onları buradan qovdular. Buradakı rəqabətə dırnaq arası dözə bilmədi. Getdi o bank. O bank hal-hazırda 5.7, 6 faizə yaxın, 5-6 faizlə kredit verir öz müştərilərinə. Amma bizim vətəndaşlarımızı belə bir bankdan məhrum elədilər. Bizim vətəndaşımızı məcbur edirlər ki, 30-40 faiz ödəsinlər. Niyə görə? Banklar özlərinindir, təkəlçilikdir, bir əldə toplanıb bunların hamısı. Mən də onu izah eləmək istədim vətəndaşımıza ki, bir sıra vətəndaşlarımıza elə görünür ki, sanki onlar ancaq bu iqtisadi problemləri ilə məşğul olmalıdırlar, siyasət onlarlıq deyil. Güya ki, bizim haqqında danışdığımız rejim dəyişikliyi, demokratiya, azadlıq, ondan ötürüdür ki, yalnız seçki azad olsun, insan haqları olsun. Güya onun həyatına aidiyyət yoxdur. Bəzi insanlarımız özlərini inandırıblar ki, onların taleyidir bu sürünərək yaşamaq. Güya bu yoxsul həyat onların elə taleyidir. Güya başqa çarə yoxdur. Yoxsul həyat demişkən, bu yüksək bank faizləri təbii ki, həm də insanların özünün güzəranına təsir edir. Çünki işləyirlər, bunu yüksək faizlə banklar ödəmələr edirlər. Bəzən borclar çoxalır, o bank faizləri artır, 2 qat, 3 qata çevrilir və bu həm də sosial həyata, gündəlik ailə məişət məsələlərinə təsir edir. Bir tərəfdən də bazarda ümumiyyətlə, yəni ümumiyyətlə istehsal bazarında, daha doğrusu istehlak bazarında vəziyyət gərginləşir. Adamlar, bazarlar od tutub yanır bir sözlə. Bu, insanlarımızın həyatı ilə ikisinin arasındakı bu əlaqəni necə şərh eləyərdiniz? Çox sağ olun, çox aktual mövzudur. Yeri gəlmişkən,
belə məlum olur ki, hökumət də hazırlaşır ki, bu seçki qabağı necə ki, o 2011-ci ildə biz mitinqlərə başlayanda bir aylıq rüşvətdən diyeta pəhriz saxladılar. Bir aylıq, 1-2 ay hardasa rüşvət almadılar, korrupsiyanı saxladılar. İndi gözdən pərdə asmaq üçün güya insarlarla mübarizə aparacaqlar. Necə insarlarla mübarizə aparacaqlar? İnsarçı kimdir ki bu ölkədə? Baxın, bütün böyük istehsal sahələri ya hakim ailəyə, ya oliqarxlara aiddir. Bütün deməli ithal əməliyyatlarının hamısı, ölkəyə malların gətirilməsi bir qrupun əlində cəmləşib. Kommunikasiya sahələri bir qrupun əlində cəmləşib. Ərzaq istehsalı bir qrupun əlində cəmləşib. Banklarda həmin qaydalar. Avtomobil satışında həmin qayda və s. Hər yerdə inhisar var və inhisar qiymətləri ciddi şəkildə qaldırır. Baxın, ölkədəki bu qiymətlərin sizin dediyiniz kimi alışıb yanmasının səbəbi nədədir yaxşı? Bu da obyektiv səbəbdən deyil. Bu da iqtisadi vəziyyətimizlə bağlı deyil. Xırda bir analiz aparaq. Bax, ölkədə istehsal olunmayan, yəni daxili bazarı qorumaq məqsədi olmayan avtomobil bazarına baxaq. Ötən il 100 mindən artıq Azərbaycana avtomobil gətirilib. Və elə şərait yaradıblar ki, avtomobilin kömrükdən gətirilməsi, onların aksiz vergisinin, kömrük rüsumlarının ödənilməsi qiyməti 2 dəfədən artıq bahalaşdırır. Yəni, eyni avtomobil Gürcüstanda 3 minədirsə, burada 6-7 mindir. Gürcüstanda 6-7 mindirsə, burada 12-13 mindir. Niyə Gürcüstanla Azərbaycanın arasında bu qədər fərq olmalıdır? Azərbaycan bəlkə özü avtomobil istehsal edir, daxili bazarı qoruyur. Həmin o pullar mərkəzləşmiş qaydada, heç əslində kömrükdə də yox. Bunu işlə məşğul olanların hamısı bilir. Xüsusi təyin olunmuş adamlar tərəfindən toplanılır. Nə Azərbaycan kimi ölkədə kömrük rüsumu yüksək olmalı deyil, nə də o qeyri-qanuni ödənişlər olmamalıdır. Eləcə də digər sahələrdə, mən sizə bir dənə də örnək verim, bu qiymətlərlə bağlı. Məsələn, indi bu Azərsun artıq ifşa olundu da, bilinir kimindir. Bu Azərsun şəkər zavodu tikməmişdən qabaq, Azərbaycanda qənd 40-50 qəpik idi kiloqramı. İndi Azərsun şəkər zavodu tikəndən sonra tədricən əvvəl onu 30-40% qaldırdılar. İndi 3 dəfə qaldırıblar, 1 manat 20 qəpiyə qaldırıblar. Təsəvvür edin, bir əldə cəmləşir. Yəni, onu yekunlaşdırmaq istəyirəm ki, inhisar, bir əldə cəmləşmək, bütün xarici ticarətin, topdan satış qiymətlərinin süni şəkildə qaldırılması, kömrükdə toplanan həmin o xəraclar, plus bunun üstünə də siz gəlin, siz bütün hüquq mühafizə orqanlarının hərəsinin öz çəkisinə uyğun aldığı xərac ticarətçilərdən bunun hamısı qiyməti qaldırır və Azərbaycan vətəndaşı faktiki mal və məhsulları alanda nə qədər pul xərcləyirsə, onun azı yarısını həmin bu gözlərini doydurmaq üçün xərcləyir. Malın yarısından artıq hissəsi rüşvətin hesabına gəlmiş qiymətlərdir. Bax, bunu Azərbaycan vətəndaşı bilməlidir ki, onun bu şəkildə talan edilməsi, bu qədər az maaş ala-ala, bu qədər az gəliri ola-ola, belə baha qiymətlərlə mal və məhsullar almağa məcbur edilməsi də siyasətin nəticəsidir. Onun öz hökumətinin olmamağının nəticəsidir. Hörmətli tamaşaçılar, biz sizin diqqətinizə çatdıraq ki, Azərsun son Offshore Leaks araşdırmalarında məlum oldu ki, Azərbaycan dövlət başçısına və onun ailəsinə xidmət edən bir şirkət imiş. Əslində isə Azərbaycanda bununla bağlı müxtəlif yanlış informasiyalar, yəni yanlış rəsmi informasiyalar var idi. Əslində bu da Azərbaycan hüquq sisteminin bəyalarından biridir. Teymur bəy, qısaca əvvəlki danışdığımız mövzunun özünü elə siyasətə bağlamaq istəyirəm. Çünki əslində mənim bu mövzuya girməyimin də səbəbi budur ki, Azərbaycan vətəndaşlarına bəzən elə gəlir ki, bu siyasi dəyişikliklər yalnız siyasi sistemi dəyişəcək. Konstitusiya dəyişikliyi, seçki dəyişikliyi, sərbəst toplaşmaq azadlığı, onların gündəlik həyatı dəyişməyəcək, güya. Bax, mənim əsasən elə kreditlə bağlı, qiymətlərlə bağlı yazılarımın, çıxışlarımın canında odurur ki, Azərbaycan vətəndaşı bilməlidir ki, ölkədə oğru rejimdən xudafizləşə bilsək, xalqın hakimiyyəti formalaşsa, həmin o uğrunda mübarizə apardığımız köklü dəyişikliklərdən sonra ucuzluq olacaq, maaşlar artacaq, iş yerləri artacaq, kreditlər aşağı faizlə veriləcək, həyat dəyişəcək. Azərbaycanın potensialı çox böyükdür. Bunu hər bir Azərbaycanlı bilməlidir. Çox sağ olun Əli bəy, studiyamıza gəldiyinizə görə və suallara cavab verdiyinizə görə. Hörmətli tamaşaçılar, biz Azərbaycan Saatı proqramının bazar günü buraxılışında sizinlə birlikdəyik. Mən sizinlə sağollaşıram. Sağ olun, sağlıqla qalın.